baxın, bu yerin bunun hamısı pulla vəsaitlə əmələ gəlib. Baxın. Bu qardaş da 2002-ci ildə, 2002-ci ildə olanını satıb gəlib vəsaitini buraya qoyub fundamentini qaldırmışıq, bir yerdə halallıq eləyəllə. Bugünkü günə kimi mən bununla barışa bilmirəm. Üstümə gəlir ki, mənim malım, pulum getdi, mənim pulumu. Kirib çatırım, nə demək istəyirəm? Bax, Əsəbəli Qasımov, qardaşı oğlu Şahin Qasımov. Mənim başıma hədəli-hədəli axırı getdi, mülkümüzü sürdü, evimizə apardığımız çörək yediğimiz çörəyimizi əlimizdən aldı. Mən bu yaşdan oyana hara gedə bilərəm? Baxın. Mən belə qışqırmağı da özüm şey bilmirəm. Allah prezidentimiz canını sağ eləsin, prezidentimiz bilmir. Bir dənə mən üzümü tuturam prezidentə, kömək eləsin bizə. Mənim mülkümü çörüm əlimlə alıb, bana panorama edir. Hər yerdə hamının balası çoxdurlar, çoxdurlar, saniyə tikirlər. Çətkiyə, zabura vurur. Yaxşı, mənimkin əlim, bax 10 niyə əlim, bax 10 niyə çörmüyüm. Çörmü olsaydı da. Əbə, başına dön. Yox, bəni, bura başlandım, mən də səni kimi torpağın burnunda can qoyacaq. Yox, da keçərsən, biz qaldıq, girdik Şahbarla içəri. Çıxdın, dedi ki, əsəbərinin 7 güncəsini verəndən sonra sizlə görüşəcəyik. Hanı bizlə görüşmək? Hanı? Hanı görüşmək, qardaş? Özü bu ölkənin yarısı var, nə qardaş? Ölkənin prezidenti var. Təzə, başı təmin edir. Prezidenti bizim müalicəmizi təmin edir. Yaşayacaq. Məmurlar da bizim o batsın, özü də gəlsin. Defsat da gəlsin, mavini də gəlsin. Belə zələsizlik olar. Gedən döyüşlərdə ikinci qrup Qarabağ əlidir. Ölüm olsun Şahmara. Ölüm olsun millət vəkili Əsədəliyə. Azərbaycan uğrunda can qoymuş. İkinci qrup Qarabağ qadını neçə dəfələrlə bu əlləri bura gətirib. Mənim olsun belə millət vəkilinə. Bana və pulluyum. Pullana. Mən su verim də. Su verim də maşında. Maşından yoxsa su verim. Mən maşın bağışında var idi. Sən gövrədi təcil yardım edin. Maşına boy maşına. Ət maşına. Ət maşına. Skor gəlir, skor gəlir, qovçun burda. Skor gəlir, yoxa çəkilir. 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 Çıxarışdı, xahiş edirəm, çəkin. Xalqımıza, millətimizə göstərin ki, yəni mənim burada bütün sənətlərim düzdür. Kimisə haqqını gəlib mənə əxləmirəm. Kimisə gedib qapısında dəyənib bir istikən su içmirəm. Bak bu şintimin çerti ölçüdür. Bak bu şint... Bak bu benim... Bak bu benim çerti ölçümdür. Bak... 132 kvadrat mövcud şekilde bizim devletimizin, Bakı Sovetimizin verdiği karardır. Cənab Prezidentimizin de fermanı var ki, dağıdarsan, uçurdarsan, elinden alarsan 20% da üstüne gelir. Bak bu benim sənətlərim. Şahmar geldi çıktı buraya, bizim cəmiyyət sədrinin çəkdi qırağa, dedi dədəm ölsün, nənəm ölsün, balalarım belə bu vəziyyətə düşsün, Əsəbəlinin yası gəlibdi. Bir torpağa qoyurlar, 7 gündən keçdi, 8-ci günü sizin haqqınızı, gedən malınızı, mülkünüzü verəcəklər. 10 gün keçdi, Şahmar dedi ki, bilmirəm, mən o sözü Şahmardan eşitdim. Panorama 18-ci mərtəbədən sənə otaq verəcək. Uşaqların dənizə baxsın. Həmən əcqarına, mən mülkümü, tükanımı dağıtmışam. Mən panorama mənim nəyimə lazımdır? Mənim tükanımı deyil. Bir satıcı qoyub, 5 manat pul qazanım. Mən övladımı yekərdim. Səhər mən yıxılıb öləndə, mən aparsın qəbirə durmasın. Mən panoramanı yenirəm, hə? Mənim 85 yaşında evdə yaşlı qəhrəman anam var. 18 mərtəbədən panoramadan dənizə baxsın. Sən git panoramadan dənizə baxsın. Mən panoramadan dənizə baxa bilmirəm. Yer məni kim çağırır danışam? 60 min mən xərc çəkmişəm ora, 60 min mənə maddi ziyan dəyir. Görürsən qardaşım, eşitəm nə deyirəm sən? Heç buna da xəbər, buna deyirdim, ay, gecə gündüz gözlüklə onlar qurtlardı. Onlar sürər belə eləyir, elə eləyir, mənim müdaxilə olunmayan, məhkəmənin, ali məhkəmənin qərarı ilə götürdü mənim yerimi, yerlə yetkən elədi, belə şey olarmı? Allahsızlıq eləyiblər bunlar. 403 min manat mənim müqaviləm var, tarihlə mənim öz aramızda müqavilə bağlamışıq, o vaxtı bura pul yatırdırmışam. Dostumun, tanışımın təsərrüfatım var idi, gətdik, qoyduq bura.
şuanları avadaşdın, avadaşdırdıq denən hə. Ondan sonra başladıq burada pul qazanmağa. Aldığımız pulu da 50-50-yə yarısı tarihin idi, yarısı mənim. Dünkü gündə tarih ölmüşdü ki, gəlx bu qəbrə gedir. Bu da bizə şahid. Mənim şəriyim, bax bu da. Bax bu uşağın da adına 10 gün. Bura gələn uşaq. Hacıyəm Məmməd Əli İskəndəroğlu. Bax bu da mənim şəriyim. 2002-ci ildən sərmayə nə əldə elib gətirib qoymuşdu buraya, burada bir yerdə tikmişdi. Bir yerdə qazandığımızı bölmüşdü. İndiyənə kimi, indiyənə kimi bununla bizim aramızda bir söz söhbət olmuyor. Bu uçurumdan sonra bizim aramızda bizə qarşı bir-birimizə şeyliyor oğlum. İnamsızlıq. İndi bax bu haqq hesablar hamısı olunur ona görə ki, haqsızlıq elib uçurublar bizim yerimizi. Şəkillərini göstərir. Şəkillərini göstərir. Haqlarını ver. Qasım. O gerek bu. Qasım. Bak bu. Qasım. Qasımov Əsəbil. Şahin Qasımov. Məni hədəliyə hədəliyə. 3 aydır, 3 aydır uçurub buraya. Heç çağırın məndən bir şeydə xəbər almır. Bak, xahiş edirəm. Bak, bizim, bak bir dəqiqə, bak. Bu günləri, bugün Qarabağ qarşısına, ikinci qrup Qarabağ əllinə Şahmar reket adını qoyubdur. Bu bizim vətənimizə, xalqımıza, bu əllərimizə yaraşan ünvandır. Bak, bunu çək, bunu. Bak, bizim şəkilimizdir. Qanqa, burada canlı var, telefonda, bak. Bak. Bir dəqiqə, bak. Bak, bu tükanın içini, bak. Bak, budur. Bak budur, bak görürsünüz, bak. Bak baştan, bak budur, bak. Çek. Bak budur, görsen, bak budur, görsen. Bak budur, görsen, bak budur, görsen. Bak, bizim uşanlarımıza bak, bak. Bu da mənim. Bak uşanımızın qabağı, dalı, içindeki malı. Bu vətəndaşın burada mülkiyyəti yoxdur, axı. Tahir bəyin adınadır. Tahir bəy, hanı Tahir bəy? Buradaydı, biraz alıb səhsi gəldi. Buyursun gəlsin, biz təkliflərimizi vermişik, orada bəzbək hadisə baş verir. Bununla bağlı polisdə istintaq edir hal-hazırda və nəticəsi barədə heç bir məlumatım yoxdur. Bu yoldaşın ümumiyyətlə mülkiyyəti aid, bu gördüyünüz tikinti ərazisində heç bir mülkiyyəti yoxdur. Siz jurnalistsiniz, xahiş edin, soruşun. Bir sənəd çıxartsın, versin sizə. Çıxarışdı, xahiş edirəm, çəkin. Xalqımıza, millətimizə göstərin ki, yəni mənim burada bütün sənədlərim düzdür. Kimisə haqqını gəlib mənə əxləmirəm. Kimisə gedib qapısında dəyənib bir içkən su içmirəm. Bak, bu şintimin çəki ucudur. Bak, bu şint... Bak, bu mənim çəki ucumdur. Bak... 132 kvadrat mövcud şəkildə bizim dövlətimizin, Bakı Sovetimizin verdiyi qərardır. Cənab Prezidentimizin də fərmanı var ki, dağıdarsan, uçurdarsan, əlindən alarsan, 20% də üstünə gəlir. Səndən təqdim edirəm ama. Hanım, siz də görsədiniz. Yox, hanım, elə deyil. Siz... Ama Tahir bəy də buradaydı. Hanım, Tahir bəy gəlib, Tahir bəylə biz 2 il müddətində lazımlı söhbətlər aparmışıq. Bugün də açıq aşağı şəkildə biz onunla söhbət aparmağa hazırıq. Gəlsin stol arxasında, bu axsaqqalla da söhbət eləmişəm, Firdun müəllimlə də. Lazımı şəxslərlə də söhbət eləmişəm. Təkliflərimizi vermişik, 3 dəfə artıqlaması ilə mülkiyyət təklifi vermişik. Bir insan... açmanlardır, nə deyirlər? Bilmirəm. Mən sözümü deyirəm. Şahmar gəlsin bura və Eldar Əzimov gəlsin. Bakı Sovetin səndən qoyduğu, təyin olunduğu icra batısı nə tər sənət verirdi ki? Mənim mülküm, mənimə verilməmi. Haqqım olmamış burada bina tikir. Xeyr. Şəhər Salmanın rəisi gəlsin, Bakı Sovetin rəisi gəlsin. Nərman Avru icra batısı gəlsin. Gəlsinlər burada mənim haqqımı versinlər. Mənim haqqım verilməyə, qərarı. Heç Şahmar getdin mənə panorama deyir. İndi də başqa bir forma deyəcək. Heç deyəcək. Xalqın da qanlısı olurlar. İndi də getdin. Ama şurada sigara çək olur. Ay mənim millətim. Bax bu benzin maşını. Bax bu maşını. Deyin yandırlar ha. Şahı verim o. Deyin bu maşını da bax. Şahmar Qazovun oğlu sürür 500 minlik maşın. Əsəbəllin oğlu Haysal Kədə sürücü mənimdir. Neydi gəldi? Bugün sən özümün xalqın gəlir qabanda. Elbəl təki məndən çıxar verməm. Qoyma, qoyma. Çıxar mənə verir. Bu
Başın karşısında dönüşüm ben vereceğim. Dedim çıkarı verin bana. Kardeş Cenab Prezident sesim eşitmelidir. Bu milletin karşısında hakkımı kere ben yapayım. Hiçbirisi bizi öldürmemiş, onda hiçbirisi dövmeyeb. Əksinə, həmin adam ofisa gedib, ofisdə çəliklə şirkət rəhbərinin mənim və digər Mirza adında oğlan var idi. Əlili onun gözü qarşısında şirkət rəhbərinin başına 3 dənə çəlik vurub çıxıb bayraq. Biz əksinə qoymadıq ki, onu döyüşsünlər. Amma o xəstəxanada yatır. Ola bilər, bilmirəm, məlumatım yoxdur. Allah kömək olsun. Bir də bildirir ki, binanın tikilişində siz də şəriksiniz və ona çatacaq məbləği vermək istəmirsiniz. Ümumiyyətlə, absurddur. Mən dövlət qulçusuyam, bir kvadratda olsun, heç yerdə heç nəyim yoxdur. Yalan şeylərdir. Biz ancaq bu gəlmişik burada əlillərin problemini həll eləməyə kömək eləyək, başqa heç bir şey. Sağ olun. Məlumiyyət, bir şey soruşum. Oldu, sağ olun. Bu Tahir bəyin lisədə niyə icazəsiz çəkilirdi? Bax, siz icra nümayəndir. Olub polisə və məhkəməyə müraciət edir.